Salam hörmətli izləyicilər. Mən İlimlərin Beynəlxalq Tədris Mərkəzinin təlimçisi Münəvvər Hüseynova. Sizi müəllimlərin bilik və bacarıqlarının təkmilləşdirilməsi məqsədi ilə keçirilən Azərbaycan dilinin tədrisi metodikası adlı təlimimizdə iştirak etməyə dəvət edirəm. Təlim zamanı siz bu fənnin tədrisi üçün vacib olan resurslar, fənnin tədrisində istifadə olunan səmərəli və interaktiv təlim üsulları, mətn üzrə iş və s. ilə bağlı məlumatlarınızı daha da təkmilləşdirəcəksiniz. Hər birinizə uğurlar arzulayıram. Diqqətinizə görə təşəkkür edirəm.